Azərbaycan əskərinin gücü, Ali Baş Komandanın dəmir yumruğu təkcə işğalçı erməni silahlı qüvvələrin darmadağın etmədi. Eyni zamanda bu ölkədə siyasi-iqtisadi tənəzzül pik həddinə çatıb. Heç şübhəsiz ki, onlar özləri də bunun fərqindədir. Yoxsa Müdafiə Nazirinin sabiq müavini Ardaq Zakaryan milli biabırçılıq günlərinin keçirilməsini təklif etməzdi. Azərbaycan-Ermənistan üzərində siyasi, hərbi və psixoloji qələbəsi bu ölkənin milli bayramlarının keçirilməsini arxa plana salıb və revanşist qruplar Ermənistanda bundan istifadə edərək mövcud hökumətə qarşı qara piyar aparırlar. Düzdür, onlar böyük bir qismi üçün 9 noyabr tarixi faciə olsa da Ermən cəmiyyəti parlament seçkilərində Nikol Paşinyanı seçdi. Onlar bununla əslində müharibə istəmədiklərini, yenidən müharibəyə hazır olmadıqlarını, nəinki yenidən uzun müddət gərginlik məsələsindən uzaq qalacaqlarını açıq yaşayır, elan edir. Siyasi şərhçi Xəyal Bəşirovun sözlərinə görə Ermənistanın noyabr 9-dan 10-una keçən gecə kapitulyasiya aktına imza atması milli biabırçılıq bayramı kimi deyil, Ermənistanın milli qurtuluş bayramı kimi qeyd olunmalıdır. Ermənistan bu kapitulyasiya aktı ilə onu imzalamaqla Ermənistan cəmiyyətini və Ermənistan dövlətini məhvdən qurtardı. Onu belə deyək ki, ona bir qurtuluş gətirdi. Düşünürəm ki, əslində bu Ermənistanın milli qurtuluşu kimi qəbul olunmalı və eyni zamanda hətta istisna deyil ki, gələcəkdə Ermənistan cəmiyyəti, Ermənistan insanları, Ermənistan vətəndaşları bu reallığı dərk edəndən sonra hətta Nikol Paşinyana gələcəkdə heykəl belə ucalda bilərlər ki. Ermənistan hakimiyyəti həm hərbi, həm də diplomatik sahədə məğlubdur. Belə olan halda erməni cəmiyyətinin bayram günlərini milli biabırçılıq, matəm günü kimi qeyd etmək istəyi anlaşılandır. Amma çox keçməz ki, reallıqla barışmalı olacaqlar, mütləq olacaqlar. Nilufər Səlim, İbrahim Orucov, Space Xəbər.